Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Vaxtilə Azərbaycanın Laçın rayonu ərazisində xüsusi məskunlaşma proqramı çərçivəsində qanunsuz yerləşdirilmiş 10.000-ədək erməni indi Yerevanda hökumətdən ev tələb edir. Yeni Sabah AS xəbər verir ki, bu barədə Azadlıq Radiosunun Ermənistan xidməti məlumat yayıb. Məlumata görə, Laçında əsasən əkinçilik və heyvandarlıqla məşğul olan həmin ermənilər Yerevan və Ermənistanın müxtəlif regionlarındandırlar. Ermənistan hökuməti iyulun 15-də Laçın rayonundan qaçan erməni sakinləri qəbul edib. Onları baş naziri müavinin Ger Qriqoryan qəbul edib. Məlumata görə, sakinlər bir həftə əvvəl hökumət evinin qarşısında etiraz aksiyası keçirmişdilər. Bu şəxslər 44 günlük son Qarabağ savaşından sonra yenidən Ermənistana dönüblər və vaxtaşırı paytaxt Yerevanda etiraz aksiyaları keçirirlər. Aksiyacılar onlara ya kompensasiya, ya da Qarabağda, yox Ermənistanda 90-cı illərdə köçdükləri yaşayış məntəqələrində ev verilməsini tələb edirlər. Aksiyacıların sözlərinə görə, hökumət onlara bir həftə 10 gün içində konkret cavab verməlidir. Məlumata görə, hökumət hazırda həmin şəxslərə 20.000 dollar civarında yardım verilməsinin mümkünlüyünə baxır. Bu vəsait yalnız ev almaq üçün nəzərdə tutulur. Mənbə bildirib ki, vaxtilə Azərbaycanın Laçın rayonu ərazisində xüsusi məskunlaşma proqramı çərçivəsində ümumilikdə Yerevan və Ermənistanın müxtəlif regionlarından 10.000-ədək adam məskunlaşdırılıbmış. İndi müvəqqəti sığınacaqlar və internatlarda məskunlaşmış bu insanlar yenə də eyni şey ilə məşğul olmaq istəyirlər. Yerevanda nə işimiz var? Bizə torpaq sahəsi olan ev lazımdır ki, əkib yaşaya bilək, əkib biçməyə öyrəşmişik, deyə Armen Çomuyan adlı sakin bildirib. Hər kəs antiterror əməliyyatlarına hazır olmalıdır. Çünki Ermənistan bizim ərazilərimizi atəşə tutur, onlar bəyannamənin tələblərini pozurlar. Yeni Sabah xəbər verir ki, bu sözləri AS Xəbər Köm açıqlamasında Milli Məclisin deputatı Sabir Rüstəmxanlı deyib. O bildirib ki, torpaqları qorumaq bizim borcumuzdur. Ora bizim öz ərazimizdir, bu bizim işimiz və borcumuzdur. Azərbaycan əsgərini, vətəndaşlarını, torpaqlarını qorumalıyıq. Buna görə də biz antiterror əməliyyatlarına hər an hazır olmalıyıq. Əgər Qarabağda atəşkəs pozuntuları Rusiya komandanlığının bilgisi və iradəsi daxilində baş verirsə, burada iki ehtimal ağla gəlir. Bir, bölgədə mövcud olan qanunsuz silahlı dəstələrin və Ermənistan ordusunun sülh məramlı əməliyyata, ümumən sülh quruculuğuna mane olması rəyini yaradıb, bu problemi aktuallaşdıraraq birincilərin tərk silahına, Ermənistan hərbçilərinin isə ölkələrinə göndərilmələrinə zəmin hazırlanır. Bu barədə Azərbaycan və Rusiya arasında razılaşma var. 2. Birinci ehtimalın əksinə, Rusiyanın Azərbaycandan hansısa gözləntiləri var və Moskva Azərbaycan dövlətinin və xalqının ən həssas olduğu Şuşa istiqamətində təzyiq yaradaraq Bakıya xəbərdarlıq siqnalı göndərir. Bu fikirləri konkret AZA açıqlamasında politoloq Şahin Cəfərli səsləndirib. O bildirib ki, bu ehtimalı da tam istisna etmək olmaz ki, atəş Rusiya sülh məramlılarının bilgisi, iradəsi xaricində baş verir və məqsəd yönlü provokasiya deyil, siyasi mahiyyət daşımayan sıradan hadisələrdir. Maraqlı məqamlardan biri də budur ki, atəşkəsə nəzarət üzrə sülh məramlı mərkəz hər hansı açıqlama ilə çıxış etmir. Atəşkəs pozuntularına hansı tərəfin yol verdiyi mərkəzdə qeydə alınırmı? Yəqin ki, alınır. Buna qarşı hansısa tədbir görülürmü? Bilmirik. Açıqlama verilməməsi oradakı Rusiya və Türkiyə təmsilçiləri arasında bu barədə konsensus olmaması ilə izah edilə bilər. Çünki Rusiya Müdafiə Nazirliyinin açıqlamasında pozucunun ünvanı göstərilmir, Şuşa şəhərindən şimal-qərbdə Azərbaycan və Ermənistan silahlı qüvvələrinin bölmələri arasında atıcı silahlardan nizamsız atəş qeydə alındığı deyilir. Yeri gəlmişkən, bu açıqlama ilə Rusiya Qarabağda Ermənistan ordu birliklərinin mövcud olduğunu rəsmən qeyd edir. Əgər yuxarıda yazdığım birinci versiya reallaşırsa, problem yoxdur. Yox, əgər ikinci və bizim ehtimal etmədiyimiz başqa xoşa gəlməz mətləblər varsa, onda narahat olmağa dəyər. Aydındır ki, Ermənistan ordusunun Azərbaycan ərazisində mövcudluğu tam qanunsuzdur. Bunu heç söyləməyə ehtiyac yoxdur.
Şahin Cəfərli Azərbaycan baza prinsiplərindən imtina etməlidir. Şahin Cəfərli 10 noyabr bəyanatının birinci maddəsini də xatırladı. 10 noyabr 2020-ci il tarixində Moskva vaxtı ilə saat 00:00-dan etibarən Dağlıq Qarabağ münaqişəsi zonasında atəşin və bütün hərbi əməliyyatların tam dayandırılması elan olunur. Bundan sonra tərəflər adlandırılacaq, Azərbaycan Respublikası və Ermənistan Respublikası hazırda tutduqları mövqelərdə qalacaqlar. Bu maddə açıq şəkildə deyir ki, Ermənistan Dağlıq Qarabağda tutduğu mövqelərdə qalacaq. Dördüncü maddədə isə yazılıb, Rusiya Federasiyasının sülhməramlı kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Rus dövlət ağlı bu sənədə hər ehtimala qarşı həm gec partlayan minalar, həm də istənilən tərəfə yozmaq, şərh etmək mümkün olan ziddiyyətli iki mənalı cümlələr yerləşdirib. Sərhəddəki gərginliklərə gəldikdə isə bunu Azərbaycan dövlətinin güc mövqeyindən siyasət aparması və qarşı tərəfi baskı altında saxlayaraq ona öz şərtlərini diktə etməyə çalışması kimi izah edərdim. Şarl Mişel təkcə Azərbaycana deyil, həm də Ermənistan və Gürcüstana səfər edəcək. Bu səfər çərçivəsində o, Ermənistanda baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyan, Prezident Armen Sarkisyanla eyni zamanda Azərbaycanda Prezident İlham Əliyevlə iki tərəfli görüşlər keçirəcək. Bu sözləri Axar Aza açıqlamasında politoloq Qabil Hüseyni Avropa Şurası Prezidenti Şarl Mişelin bu həftə Azərbaycana baş tutacaq səfərini şərh edərkən deyib. Hüseyni qeyd edib ki, Şarl Mişelin hədəfi son günlər yenidən gərginləşən Ermənistan-Azərbaycan münasibətlərinin sabitləşməsi üçün minalanmış ərazilərin xəritəsi və diversantların geri qaytarılmasına dair tərəflərlə yeni bir razılıq əldə etməkdir. Şarl Mişelin Cənubi Qafqaz ölkələrinə səfəri bir müddət öncə ABŞ rəsmisinin səfərini xatırladı. Diqqət etsəniz, ABŞ nümayəndəsinin Cənubi Qafqaza səfəri də Gürcüstanda yekunlaşmışdı və bundan sonra minalanmış ərazilərin bir qisminin xəritəsini Ermənistan bizə verdi. Rəsmi Bakı da öz növbəsində bəzi diversantları Ermənistana qaytardı. Daha sonra Rusiyanın da bənzər şəkildə addım atdığının şahidi oldu. Görünür, Avropa Şurası da Ermənistan-Azərbaycan gərginliyindən ABŞ və Rusiya kimi yararlanmağa çalışır. Yəni, humanitar missiya imza atıb, növbəti dəfə minalanmış ərazilərin xəritələrini rəsmi Bakıya verib, beləcə erməni diversantları Ermənistana qaytarmaq niyyətindədir. Faktiki olaraq, 44 günlük müharibə zamanı səssiz qalan bütün qüvvələr sanki indi Ermənistanla Azərbaycan arasında vasitəçi olmaq ya da sözdə humanitar yardım etmək adı ilə yarışa başlayıb. Düşünürəm, Şarl Mişelin Cənubi Qafqaz ölkələrinə səfəri də bu məqsədlədir. Səfər çərçivəsində onun ölkə başçıları ilə görüşü ondan xəbər verir ki, mövcud vəziyyəti yerində görmək və prezidentlər səviyyəsində qiymətləndirmək istəyir. İyulun 16-sı saat 10:00 və 13:00 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhədinin Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan atəşə tutub. Qarşı tərəfin susdurulması məqsədi ilə Ermənistan Silahlı Qüvvələrinin Vedi rayonunun Arazdəyən kəndi yaxınlığında yerləşən bölmələrinə cavab atəşi açılıb. Müdafiə Nazirliyindən Axar Aza verilən məlumata görə, Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Bir daha qeyd edirik ki, iki ölkənin dövlət sərhədi boyunca gərginliyi yaradılmasına görə məsuliyyət tam şəkildə Ermənistanın üzərinə düşür. İlham Əliyev açıq şəkildə bildirdi ki, Zəngəzur sərhədlərində Rusiya silahlı qüvvələrinin olması onun üçün heç bir əhəmiyyət daşımır. Azərbaycan şimal qonşusu ilə müharibədən də qorxmur. Redaktor az xəbər verir ki, bu fikirlər Ermənistanın Hayastan qəzetində dərc edilən məqalədə bildirilib. Müəllif qeyd edib ki, Türkiyə və Azərbaycanın bir nömrəli məqsədi bölgəni Rusiyanın təsirindən çıxarmaqdır. Bakının təhlükəsizliyi konsepsiyasındakı bu keçid o qədər sürətlə getdi ki, bir neçə ay əvvəl İlham Əliyev Rusiya ilə yaxın hərbi siyasi münasibətlərdən danışarkən, bugün Rus qoşunlarına əhəmiyyət vermədən öz istəklərinə çatacaqlarını deyir, məqalədə qeyd edilib. Mövzu ilə bağlı suallarımızı cavablandıran politoloq Zaur Məmmədli bildirib ki, özünü tarixçi və politoloq adlandıran bəzi ermənilərin bəyanatları tamamilə cəfəngiyatdır. Onların 1920-ci ildə Zəngəzur ərazisini öz razılığı
qonşuluğumuzda ermənilərə verməyimiz barədə dedikləri tamamilə absurddur. Hər kəsə məlumdur ki, o dövrdə Cənubi Qafqazda hansı rejim mövcud idi. Onların diktəsi altında 1920-ci ilin noyabrın 30-da və dekabrın 1-də Zəngəzur iki yerə parçalandı və onun qərb hissəsi Ermənistana verildi. Politoloq bildirib ki, Ermənistan həmişə olduğu kimi post-müharibə dövründə də Rusiyaya, Fransaya güvənərək Azərbaycana qarşı təxribatlarını davam etdirməkdədir. Bu təxribatların nə ilə nəticələndiyini biz 44 günlük müharibədə gördük. Prezident İlham Əliyev bu yaxınlarda bir daha Ermənistana xəbərdarlıq etdi. Yaxşı olardı ki, tarixçi alim və təhlilçilərimiz bu kimi iddialara reaksiya versin. Ermənistan Kiyevini izləyərkən görürük ki, onlar qorxu içərisindədir. Lakin onlar yenə də öz havadarlarına arxalanaraq nəyəsə ümid edirlər. Bu, qeyri-realdır. Ermənistanı bundan sonra heç kim qoruya bilməyəcək. Məqalədə təkcə qeyri-dəqiq siyasi analizlər yox, yalan məlumatlar da yer alıb. Qeyd edilir ki, güya 1920 və 1945-ci illərdə Sovet Azərbaycanının lideri Nəriman Nərimanov iki dəfə rəsmi olaraq Artsax, Zəngəzur və Naxçıvanın Ermənistan əraziləri olduğunu bildirdi və etiraf edib. Lakin tarix sənədlərdə Nəriman Nərimanovun çıxışlarının heç birində belə fakt yoxdur. Tarixçi alim millət vəkili Musa Qasımlı bildirib ki, Naxçıvan, Qarabağ və Zəngəzur heç bir zaman ermənilərə məxsus olmayıb. Bu ərazilər tarixi Azərbaycan torpaqlarıdır. Toponimlər uzun əsrlərin rəsmi sənədlərində saxlanılan mənbələrdə əhalinin say tərkibi qəti şəkildə təsdiq edir ki, ermənilər həmin ərazilərdə yaşamayıb. Ümumiyyətlə, ermənilər Cənubi Qafqaza Çar Rusiyası tərəfindən köçürülüb. Zəngəzurun Ermənistana verilməsinə dair rəsmi sənədlər var. Ermənilər tarix arxivlərinə daxil olub həmin rəsmi sənədləri oxuya bilər. Sözü gedən sənədlər Rusiya və Gürcüstan arxivlərində də var. Zəngəzur 1920-ci ildə Ermənistana verilib. Hətta bugün erməni xalqının paytaxt olaraq oturduqları İrəvan şəhəri də 1918-ci ilin mayın 29-unda ermənilərə güzəşətə gedilib. O bildirib ki, Zəngəzurun ermənilərə məxsus olmasına dair Nəriman Nərimanovun heç bir sözü yoxdur. 1920-ci ilin dekabr ayında verdiyi bəyanatda Nərimanov göstərir ki, Zəngəzur Ermənistana verilir. Bunu da o öz başına deməyib. Kommunist partiyası tərəfindən Zəngəzurun Ermənistana verilməsinə dair fikir formalaşdırılmaq Nəriman Nərimanova tapşırılmışdı. O da bu tapşırıq əsasında Zəngəzurun Ermənistana verilməsini elan edib. Başqa heç bir fakt yoxdur.